Bugün Rusya ile Azerbaycan arasında dövlətlər arası münasibətlər strateji müttəfiqlik xarakteri ilə nümunəvi xarakter daşıyır və bunun obyektiv səbəbləri var. Bu münasibətlərin əsasında ilk növbədə anti-qərb regionallaşma siyasəti dayanır. Bu fikir mətbuatı açıqlamasında Ermənistanın qadınlar və qlobal təhlükəsizlik arxitekturası analitik mərkəzinin rəhbəri Armini Margaryan səsləndirir. O vurğulayıb ki, bugün Ermənistan təkcə demokratiya yolunu davam etdirməyə deyil, həm də Rusiya-Azərbaycan tandeminin planlarına qarşı çıxmağa, necə deyərlər, cəsarət edir. Zəngəzur dəhlizi məsələsinə də toxunan Margaryan bildirib ki, Ermənistan ərazisindən dəhliz əldə etmək niyyəti Rusiya-Azərbaycan arasında pərdə arxası razılaşmadır. Bu, Rusiya Qərbin iqtisadi və siyasi sanksiyalarından yan keçməyə kömək edəcək. Bu, həm də regional subhegemon olmaq üçün Azərbaycana əlavə rıçaqlar verəcək. Onun sözlərinə görə bu prosesdə ruslar və azərbaycanlar çox sinxron işləyirlər. Əgər Ermənistan Zəngəzur dəhlizinin açılmasına imkan verməsə, bunun ardınca Rusiyanın sanksiyaları gələcək. Erməni ekspert onu da deyib ki, COP29-a kimi heç bir hərbi təhdid görmür. Lakin Ermənistana qarşı iqtisadi, enerji, psixoloji və s. təzyiqlər davam edəcək.